kardeşim doğmaz artık. Bitmez bu sevgimiz, gel gel her çoğranır. Futbol ateşi doğmaz artık. Hep büyük doğmaz bir yer. Bayıl Arena'ya yönelip bu karşılaşmanı ise benimle birlikte Rüstem Əfsəlli şərh edəcək. Ondan irəli gəlir ki, Rəvan son qarşılaşmalarda uğurlu çıxış edir. Inter isə son qarşılaşmalarında azarkeşlərini məyus edib. Ona görə də Zaur Svananzənin komandası azarkeşlərini... Səlahət Ağayev 5, Denis Silva Cruz 6, Laşa Salıqvadze 10, Elnur Abdullayev 14, Zurab Kıznaşvili 15, Stepan Palyak. İsti çayınıza... Çayınızı içərək bu futbolu izləyirsiniz və maçca Rəvan komandası başlayır. Arxasında yeni həmin briqada mərkəz müdafiəçiləri və Famenka cərbə meydançasında Interdə Salıqvadze başla uzanıb zərbə indirdi, amma Maxnovski düzgün mövqe tutmuşdu. Yerində. Nicat. Diego Martins'dən Abbas Hüseynova. Balayevin əvəzlənməsindən sonra Cəmşiddən çox riskli ötürmə və səhv ötürmə Palyak. Famenka açılacaq mı? Nəhayət Palyakın ötürmə versin. Gördü ki, Yurinin açılacağı yoxdur və özü zərbə indirir sol ayaqla. Mövqe, apıra görən nöqtə, istədiyi nöqtəyə küncə göndərə bilərdi Stepan Palyak ki, zərbələri də var bu dəfə. Bir qədər gözlədi komanda yollaşlarının boş mövqələr açılmağını istədi, amma Fərid Quliyev geri oynuyor. Hüseyin Əliyevdən Hüseyin Axundova qarşılatır topu. Hüseyin Axundova çox gözəl bir imkan, amma topu elə bir yerdən elə bir nöqtəyə vurdu ki, Hüseyin anlaşılmaz qaldı. Niyə bu zərbəsi belalıdı? Çıxdı oyundan kənar vəziyyətdən sonra anda Abbas Xizanişviliyə ümid elədi. Xizanişvili. Və burada Inter futbolçuları bir-birlərini çaşdırdılar. Süni offside yaratmaq istəyirlər, amma... Xizanişvili həmin o səhvlər silsiləsi davam edir. Bunu etmir, özü tək başına irəliyir. İki futbolçunu keçdi. Cərmə meydançasını ötürmə Diego Martins və offside qərarı var idi. Burada yan hakimin bayrağı göyə qalxır. Top qapı dirəyindən dönmüşdü Azər Əsgərov. Oyundan kənar vəziyyəti qeydə alındı. Təkrarını böyük səbirsizliklə gözləyir. Sanki Diego özü də hiss elədi ki, oyundan kənar vəziyyətdə. Amma hələ tələsməyə baxaq. Famenka keçid eləyir. Bəli. Bir addım atdığı anda ötürməni verdi Famenka və növbəti dəqiq qərar Azər Əsgərov. Inter. Burada birdən-birə iki qat şansı əldən buraxdı, əlçən artıq oyundan kənar vəziyyət qeydə alınmışdı. Nicat Muxtarov, Fərid Quliyev təhbətə yollanır Səlahət Ağayevlə. Fərid Quliyevin zərbəsi, qaydan top, Hüseyin Axundov və top qapının yanına geçir. Çox təhlükəli epizod Inter qapısında. Biz isə həmin o epizodun, həmin o hücumun təkrarına baxırıq. Fərid Quliyev burada, Səlahət Ağayev Fərid Quliyevin fərqlənməsinə imkan vermir. Zərbəsi vurdu. Inter yalnız birində qapıya zərbə vurmaq imkanı oldu Inter futbolçuları. Görə Palyakın indi göndərdiyi top. Denisova yüksəlir. Xizanişvili və 35 yaşlı Gürcüstanlı müdafiəçi oyunun 51-ci dəqiqəsində hesabı açır. Xizanişvili toxundu. Bu rakuşda çox gözəl görəcəyi. Bax, ötürmə Denisin indirdiyi top və Zurab Xizanişvili hesabı açır. Oyundan kənar vəziyyətdən söhbət getirir, çünki Hüseyin Axundov orada. Saşa Yunusoğlu burada Xizanişvilini qaçırdı demək olar. Və Cəmşid də müdaxilə eləmək imkanı orada tapmadı və Zurab Xizanişvilə çıxaracaq. Cəmşid Məhrəmovdan hündür top. Səlahət Ağayev bir yumruqla çıxdı, uzaqlaşdırdı. Biz bunu görəcəyik, həmin futbolçunun zədələnməsini. O yerdə qalır və buna görə də Səlahət Ağayev bir qədər çıxışda da inamsız oldu. Əslində təhlükəni uzaqlaşdırdı və orada Kənan da orada dokunmuşdu. Qırtımov aldı yerinə etirəcək. Topu itirdi. 3-3 çıxıb Rəvan solcunu atan Elvin Həsən Əliyev sol ayaqla atdı. Qarşıda cərməsində yalnız Fərid Quliyev var. Ön dirəyə doğru Fərid burada zərbə imkanı tapdı, amma top qapının yanından keçir. Epizodun təkrarına baxırıq. Cərmə meydançasının mərkəzinə doğru ötürmə və Fərid Quliyevin zərbəsi qapının yanından keçir. Çevirə bilmədi topu Fərid. Qapı istiqamətinə təzik altında əlbəttə ki, zərbə indirirdi. Yeni son orada rahat. Denis Silva Cruz ona maynadı. Ona görə də vaxtında müdaxilə edərək ötürmənin qarşısını alır. Abbasenov qoşuldu cuma. Abbas aparır topu mərkəzə doğru. İki nəfərə, üç nəfər var. Sonunda Pomenka Abbas özü zərbə vuracaq. Bunu göstərdi və özü də zərbə indirdi. Bəlkə də optimal qərar bu deyildi bu epizodda. Solcunatda orada Diego açılırdı. Cəmşid onunla gəldi, dayandı və Diego topu qəbul elədi Famenka yanında. Mərkəz ilə eləyir, uzaqdan zərbə və Maxnovski çox
Makhnovski'den Kobot Birsev ve burada Yuri Fameyka sonradan müdaxilə ve hakim elini cibine atır. Yuri Fameyka sarı vərəqə ilə cəzalanır sonraki episoduna göre. Episodun təkanına baxırıq. Diego Martins'dan zərbə. Burada Makhnovski topu bir qədər səliqəsiz. Sıxa bilmədi. Səliqəsiz deyək qəbul elədi. Daha sonra Yuri Fomenkanın müdaxiləsi isə burada zərbə. Makhnovskinin başına dəyir ayağı və qorxulu bir şey yoxdur. Başına heç nə olmayıb. Təhlükəsizləri axtarır. Məhz indi Abbas oynadı. Apardı. Cərbə meydançasına yaxınlaşır. Zərbə və burada Makhnovski bu dəfə də səhv etsə də tezil öz səhvini düzəldir. Top yenə də Rəva futbolçulardır. Nicat. Sürətli geri məsələyə Salahə çıxdı qapısından çata biləcəyimi? Salahə uzanır, yerdə qalır. İkinci top Interdə uzaqlaşdırırlar. Top qalxdı havaya. Mən bu epizodun təkrarı ilə Salahə sürətli amma Salahə də bu hesablaması doğru idi. Biraz riskli oyun davrandı. İnterin kapitanı və qapıçısı amma çıxarmağı bacardı Nikalda. Qalibi bu hakimə eləməzlər. İlkin atır topu qarşıla. Qarşıda yalnız Diego Martins var. Onu isə ötürmə aldı. Bəli, Diego Martins. Veybalayevdən Martins fərqi artıra bilər. Diego top qapının yanından keçir. Bombardilər siyasında digər futbolçular çatmaq üçün yaxşı fürsət əldə etmişdi, amma daha bir episodda Braziliyalı futbolçu fərqlənməyi bacarmır. Fomenka yox. Abbas Senos cərimə meydançasının küncündə. Fomenka sol ayaqla zərbəsi. Yaxın dirəyə. Makhnovski. Əgər ilk 45 dəqiqədə Inter cərimə meydançasına çox daxil ola bilmirdi, çünki Rəvan sıx oynayırdı. Yerinə yetirir. Bu dəfə ön dirək, İmam Seydi yaxın dirək və gol! 86-cı dəqiqədə Svanadzanın dəyişikliyi tam bəhrə verdi. İki standart vəziyyət, gün cərbəsi və İmam Seydi şansından maksimum yararlanır. Əgər yanlış xatırlamıramsa, onun da Topas Ümumi Ligasında ilk qoludur. Kim cavab deyildi ona? Bu yerdə bəlkə də görəcəyik. Yamin Ağa Kərimzadə hər halda boynundur olduğunu nəzərə alsaq. Belə təxmin eləmək olar ki, Yamin onunla bircə qaçmalı idi. Oski yumruğu ilə qaytarır. İkinci top. Mübarizə orada. Ruslan Tazə tək qalıb İmam Seydilə. Baş üzərindən çevirilər. Əzərbə yenidən Makhnovski bir sev yazır. Aktivinə. İmam Seydi. Ruslan Tağzadə cərimə meydançasına Xizanişvili və Ravça Barov maçı bitirir. Daha 25 saniyə artıq oynamağa imkanı yaratdı. Lakin bu 25 saniyədən heç nə çıxmadı.